Türkmənistanda Arxadağ adlı yeni şəhərin açılışı olub. Türkmənistanda keçmiş prezident, indiki prezidentin atası Qurbanqulu Berdüməhəmmədova Arxadağ deyə müraciət edirlər və şəhərin də açılışı onun doğum gününə, iyunun 29-una təsadüf edir. amma səbəbkar öz adında daşıyan şəhərin açılışında iştirak etməyib. Rəsmi mətbuat qeyd edir ki, Qurbanqulu Berdumohammadov 66 illiyini Bakıda qeyd edəcək. Yerli media yazır ki, Arxadaq ağıllı şəhər olacaq və 73 min sakin üçün nəzərdə tutulub. Vurğulanır ki, şəhərdə yalnız elektriklə çalışan avtobus və avtomobillərdən istifadə olunacaq. Şəhər günəş enerjisi ilə qidalanacaq. Evlər isə ağıllı ev olaraq smartfonlarla idarə olunacaq. Şəhər büdcəyə 5 milyard dollara başa gələcək. Qeyd olunur ki, şəhər dəki bütün tikililər ağ rəngdədir. Binalar isə 7 mərtəbədən ibarətdir. Arxadağ Türkmenistanın paytaxtı Aşqabaddan 30 kilometr cənubda, Axalq vilayətində yerləşir. Azadlıq radiosunun Türkmen xidməti yazır ki, şəhərdə Qurbanqulu Berdumanovun və onun atının heykəlləri qaldılıb. Şəhərin açılışı ilə eyni gündə Arxadağ adlı qəzet və eyni adlı televizya kanalı da fəaliyyətə başlayıb. 2 ay əvvəl isə Arxadağ futbol klubu yaradılıb. Hazırkı prezident Sərdar Berdimuhammedovun rəhbərliyi ilə Başqəndan açılış mərasimində rəsmi medianın təqdim etdiyi şəkildə desək, yerli zəhmətkeçlərin səhnələşdirilmiş yürüdüşü keçirilib. Arxadağa həsr olunmuş mahnılar səsləndirilib. Bundan əvvəl 2007-ci ildə Qurbanqulu Berdimuhammedov Xəzər sahilində Avaza kurort zonasının salınması ideyası ilə çıxış etmişdi. Bunun üçün 3000 ev sökülmüşdü. Turizm mərkəzi indi boşdur. Dövlət məmurları öz məzuniyyətlərini Avazanın bahalı otellərində keçirməyə məcbur edildilər. Əks halda işdən çıxarmaqla hədəliyirlər. Türkmənistanı dünyanın ən qapalı avtoritar rejimlərindən biri idarə edir. Neft-qaz ehtiyatları ilə zəngin ölkə uzun illərdir ağır iqtisadi böhranın içində yaşayır. Ata Berdi Mühmədov 6 milyonluq Türkmənistana 15 il rəhbərlik edib. 2022-ci ildə hakimiyyəti oğlu Sərdara ötürüb. Özü isə Xalq Məsləhətinin sədri olaraq bir çox səlahiyyətləri əlində saxlayıb.